Bəzən sual verirlər ki, ən qiymətli sizin qazandığınız nailiyyətlər nə olub? Deyirəm, ailədə bizim qazandığımız tərbiyə. Və mən Avropa ölkələrində oluram tez-tez, qonaqlarım olur, onlarda qonaq olam, şərq ölkələrində olam. Görəm, hər yerdə gözəl insanlar var. Həm gələcək nəsil üçün nəsə ötürə bilirəmsə, bu mənim ən böyük nimətimdir və mən xoşbəxtlik özümdə onu hesab edirəm ki, minlərlə bizim tələbələr olubdur ki, bu günləri gedirik, harada rastlaşırıq, müəyyən elə bilir öz övladlarındır, öz yetirmələrindir. Mən 56-cı ildə, 1956-cı ildə Ağdamırın Elxıçı kəndində anadan olmuşam. Bu günləri əlbəttə ki, anadan olduğumuz kənd Ağdamırının bir hissəsi erməni işğalı altındadır. Bəli, rayon gözəl, Azərbaycan gözəl rayonlarından idi. Kəndimiz abad gözəl kəndlərindən idi. Seyid nəslində biz anadan olmuşuq. Bizim ümumilikdə nəsil şəcərəmiz, mənim özüm, bu yaxınlarda bir müqəddəs məşət yollarında kitabı yazmışdım. Həmin kitabda qeyd eləmişəm nəsil şəcərəmizi. Nəsil şəcərəmiz Peyğəmbər əleyhissalamdan, Adəm əleyhissalamdan bizim Peyğəmbərimizə qədər, Peyğəmbər əleyhissalamımızdan 7-ci İmam Musiyyə Kazım əleyhissalamın oğlu olub, Seyyid Məhəmməd. Seyyid Məhəmmədin deməli nəsliyik ki, biz davam eləyir. Bir babamız, yəni o qeyd edilir ki, hansı ki Azərbaycana gəlib, Təbrizdən, Təbrizin Dəvəçi məhəlləsində yaşayıb. Təqribən bir 300 il əvvəl gəlib orada, deməli, Laçın rayonu ərazisində o vaxt Zəngəzur mahalı adlanırdı. Orada Seyidlər kəndinin əsasını qoyub. Və ondan sonraki onun nəsli, Nəcabatı, Qarabağda bir çox yerlərdə yaşayan Seyidlər hansı nəsli hesab edir, onların övladlarıydı, həmin şəcərəyə malikdir. Bizim ailə, ki, biz indi Qarabağda yaşayırdıq bizim ailə. Biz əslən Seyid rəslindən, Seyid evladıyıq. Bizim babalarımız təxminən bir 200 il bundan əvvəl Azərbaycana gəlib, Azərbaycanda məskunlaşıblar. Və bizim bu Seyidlər nəslində oğul evladı bir qədər qıt olub, əskiyor, az olub. Ona görə hər bir oğul evladının dünyaya gəlməyə bizim Seyidlər nəslində bir bayrama çevrilirdi. Mən Əyyub müəllimdən 10 yaş böyüyəm və Əyyub müəllim, mən deyərdim ki, bu dünyada mənim qədər yaxından tanıyan heç kəs ola bilməz. Çünki onun dünyaya gəlişi də, onun bütün həyatı mənim gözlərim qarşısında baş verir. Bugünkü kimi yadımdadır, mənim 10 yaşım olardı. Qardaşım dünyaya gələndə, yaxşı yadımdadır, bir qonşu uşağı gəldi muşduqladı, muşduqladı atamı. Dedi, ağa, muşduğumu ver, oğlum olur. Atam sevindi,
yanımdadır, ona bir qoç bağışladı. Muştuğuna bir yeçə qoç verdi, yeçə buynuzlu bir qoçudur. O uşaq qoçu buynuzundan tutub apar evlərinə, atası soruşur ki, bu nədir belə? Deyir ki, ağamı muştuluqladın ki, oğlun olub, ağamla muştuluğuma bir qoç verdi. Deyir, sonra deyirdi ki, kaş deyir, ağamın gündə bir oğlu olaydı, muştuluqlaydım, o da bana bir qoç verirdi. Bak bu, mənim məsələn yadımdadır. Atamız qeyd elədiyim kimi həmin nəslin nümayəndəsi idi və yaşadığımız ərazidə əlbəttə ki, ona qarşı çox böyük ehtiram, hörmət, izzət vardı. Və mənim o müqəddəs Məşhət yollarında kitabı yazanda da məqsədim həm elə o atamızın xatirəsinə ittihaf eləmişdim. Onun keçdiyi o yollar, həyat hekayətini də anlatmışdım. Bu, bizim babamız Kərbəlayı Seyid İbrahim olubdu. O, deməli, o vaxt Laçından gəlib Ağdam rayonunun ərazisində bir xeyli mülk almışdı. Hələ bu təqribən 1885-ci ildə olmuşdu. Burada imarət demişdi, o vaxt öz imkanları ilə müəyyən binalar olmuşdu. Ancaq Sovet hökuməti qurularkən o torpaqlar, ondan sonra o tikdikləri hamısı əllərdən alınmışdı, hamısı dövlətləşdirilmişdi. Və həmin vaxtı babamız, yəni atamızın atası o Kərbəlayı Seyid İbrahim artıq dünyasını dəyişmişdi. Atamız 12 yaşında o sərt o rejimlə, qaydalıdan o Sovet dövrünün ilk illərini yaşamalı olmuşdu. Biz atamızın ailəsində olmuşuq 7 uşaq. Əvvəlki atamızın həyat yoldaşından bir bacımız olmuşdu, Səkinə idi adı, durur bu dəqiqədə bacımız. Sonra həyat yoldaşı rəhmətə getmişdi. Nəhayət ki, anamız Pükə xanım, hansı ki, o da bu il dünyasına dəyişdi, Allah bütün ölənə rəhmət eləsin. Və ondan da üç bacı, üç qardaşıq ki, biz qardaşların ikincisiyəm. Atamız baxmayaraq ki, elə imkan olmamışdı, yəni ali dini təhsil almağa, ümumiyyətlə müəyyən mərhələrdə ancaq çox hikmətli, çox məlumatlı, çox məsələn uzaq görən insanıdır. O istəyirdi ki, biz hər birimiz ailədə yaxşı təhsil alaq. Yəni ailədəki bütün uşaqlar ali təhsil aldıq o vaxt, bütün çətinliklərə baxmayaraq. Əyyub müəllimlə bizim aramızda 10 yaş fərq olmağı. Mən həməşə ona tək kiçik qardaş kimi yox, sanki ona biraz atalıq qayğısı da göstərmişəm. Çünki aramızda 10 yaş fərq olduğuna görə, mən bəzən onun qayğılarını da çəkməyə məcbur olurdum. Və o da mənə həməşə böyük qardaş kimi, həməşə mənim ehtiramımı saxlayırdı. Və onun orta məktəbə getməyi, orta məktəbi qutarmağı, sonra ali məktəbə getməyi, və oxuyub təhsil almağa. Bütün bunlar hamısı mənim gözlərim qarşısında baş vermişdi. Orta məktəbi mən elə Ağdam kənd məktəbində, Güllücə Sovetliyi deyirdilər, İlliqçı kəndi orada yaşayırdım. O kənd məktəbini mən bitirdikdən sonra açığı həmin illər Azərbaycanda ilk vaxtlar hüquqşünas ixtisası almaq istəyirdim. Bakı Dövlət Universitetindən daxil olmaq istədim. Heç müsabiqələrdən həmin illər keçə bilmədi. Hərbi xidmətdən sonra mən qərara aldım ki, artıq hüquqşünas olmaq fikrindən daşındım. İqtisadiyyat mənə daha çox cəlb elədi. Hərbi xidmətdən sonra Ukraynada mən, deməli, avtomobil, yol avtomobil institutunun, deməli, nəqliyyatın iqtisadiyyat və idarə etmə ixtisasını bitirdim. Və bundan sonra menecment ixtisası üzrə ikinci ali təhsil aldım. Və fəaliyyətim də mənim demək olar ki, o pedagoji fəaliyyətim o dövrlər Ukraynada oldu. 92-ci ildə, 1992-ci ildə Azərbaycan müstəqillik qazandıqdan sonra Azərbaycana gəldim. Mən Azərbaycana gələrkən artıq Ukraynada mən müdafiə eləmişdim. Həm iqtisad elmləri doktoru, professor olaraq mən Azərbaycana gəldim və orada təhsil müəssisəsində bir o vaxt yaranmışdı, Beynəlxalq Elmlər Akademiyası idi, onun prorektor vəzifəsində mən işləyirdim.
Mən qərara gəldim ki, həmin o təhsil müəssisəsində ki, mən fəaliyyət göstərirdim, onun ilkin olaraq filialını Azərbaycanda açmağa nail olum. Və bunun üçün də Mingəçevir şəhərində o vaxtı San Marino Beynəlxalq Elmlər Akademiyasının filialını mən açdım və bu Nazirlər Kabinetinin əlbəttə ki, qərarı ilə dövlət qeydiyyatına götürüldü. 10 ilə yaxın fəaliyyət göstərdi. 13 ixtisas üzrə ali təhsili mütəxəssis hazırlığı aparıldı həmin təhsil müəssisəsində. 15 il öncə mən Türkiyəyə getmişdim. Dedilər ki, sizi bir cavan bir oğlanla tanış eləyəcəyik. Mən dedim ki, özü də sizin həmyerlinizdir. Dedim, çox gözəl. Bir də gördüm ki, cavan bir gülə-gülə, gülə-mehriban bir oğlan gəlib, əl uzatdı, salamlaşdıq. Dedi ki, Əyib Əyibov, mən də sizi yerliyəm. Dedim, Əyib müəllim, bu Səməd Vurğun demişkən, biz ölkənin hansı güşəsindən, hansı məmləkətindən olduğunuzla bağlı maraqlanaq. Dedi ki, mən Qarabağlıyam. Deyəndə sözün həqiqi mənasında Əyib müəllim dedi ki, Qarabağlıyam, amma ki, bizim, bilirsiniz də, qəlbimiz də, ruhumuz da o torpaqla bağlı olduğu üçün Şuşada, Cıdır düzündə, biz çox gəzmişik. Belə deyəndə sözün həqiqi mənasında elə bir hər ikimiz də bir sözləşmiş kimi bu Azərbaycan şeirindəki olduğu kimi Səməd Vurğunun bu Qarabağla bağlı yazdığı şeiri Əyib müəllim zümzümə eləyəndə inan ki mən gözümdən yaş gəldi ki gör və dedi görürsünüzmü hətta bu torpağın nə qədər müqəddəs olduğunu qərinələrdən gələn səsləri Xan Əminə Səməd Vurğun necə bunu qələmə alıblar, necə oxuyublar. Bax, bu şəkildə Əyib müəllimə tanış olmuşam. Əyib müəllim elə bir şəxsiyyətdir ki, onu neçə illər tanımaqdan öncə fikirləşirsən ki, görəsən ilahi, bu insan hansı qüdrətdən yaranıb? Çünki bunun üzündəki nur, bunun xalqa, millətə bağlılığı, torpağa bağlılığı çox elə bil ki, hansısa bir qərinələrə gedib çıxır belə bir insandır bu. Əyib müəllimi mən neçə illər, bir demək olar 15 ildən çox tanıyıram. O gözəl pedaqoq, professordur. Və bu Əyib müəllimin bugünkü fəaliyyəti Respublikamıza sözün həqiqi mənasında çox lazımlı bir sahədə çalışır, çox lazımlı bir iş görür. Ölkəmizdə turizmə bağlılıq, ölkədə aparılan siyasi xətt birbaşa turizminin inkişafına gətirib çıxardır. Ölkə prezidentimizin verdiyi fərman turizmiyə bağlı olduğu üçün Əyib müəllimin bugün başçılıq elədiyi Mingəçevir Turizm Kolleci bu xətti çox yüksək səviyyədə tutur və ona qiymət verirlər. Əyib müəllim həqiqətən bu son 20 ildə Azərbaycan maarifində, Azərbaycan təhsilində, Azərbaycanın ali təhsilli kadrlarının, yüksək ixtisaslı kadrlarının yetişməsində çox böyük, çox özəl xidmətləri olan bizim çox dəyərli alimlərimizdən, aydınlarımızdan, ziyalarımızdan biridir. Uzun illər və burada özəlliklə bir şeyi xüsusi qeyd eləmək lazımdır ki, təbii ki, ölkəmizin əsas ali məktəbləri, əsas o ixtisas təhsil müəssisələri Bakı şəhərindədir və bölgələrdə bu fəaliyyətləri icra eləmək mənə görə daha çətindir, daha məhsuldur, amma çətin məhsul olduğu qədər də daha şərəflidir. 2003-cü ildə Bakı Bədən Tərbiyəsi Turizm Kollecinin Mingəçevir şöbəsi Mingəçevir şəhərində yaratdıq, orada mən rəhbərliyi elədim. 2000
2006-cı ilin fevral ayının 13-dən isə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 45 nömrəli qərarı ilə ölkə başçısının deməli sərəncamına uyğun olaraq turizm sahəsində yeganə orta ixtisas təhsil pilləsi olan Mingəçevir Turizm Kolleci fəaliyyətə başladı ki, mən də həmin kollecin rəhbəriyim. Müəllim, bu gün artıq demək olar ki, Azərbaycanda, hətta Azərbaycanın sərhədlərindən də kənarda məşhurdur. Onun, məsələn, dissertasiya müdafiə edib elmlər namizadı adı almağı, elmlər doktoru adı, professor adı almağı, sonra təhsil sahəsində onun fəaliyyəti. Bunlar hamısı yenə də mənim gözlərim qarşısında baş vermişdi və o hələ bu sovetlər hökumətin hələ dağılmadığı bir vaxtda, son vaxtlarda o qarşıda məqsəd qoydu ki, mən bir təhsil müəssisəsi təhsil eləmək istəyirəm ki, özəl təhsil müəssisəsi ki, orada az imkanı olanlı adamlar da gəlib orada təhsil ola bilsinlər. Və o belə bir institut təşkil elədi, akademiya. Akademiyanın filialını təşkil elədi Mingəçevir şəhərində və 10 ildən artıq o orada fəaliyyət göstərdi. Və hal-hazırda da Mingəçevir Turizm Kollecinin direktor vəzifəsində işləyir. Kollecdə bu günləri 13 ixtisas üzrə mütəxəssis hazırlığı aparılır. Yəni, hardadırsa 2000-dən çox tələbə təhsil alır, 200-dən çox əməkdaşa malikdir. Gözəl bir kollektiv formalaşıbdır və ölkənin hər bir yerindən orada gənclər gəlib təhsil alırlar. Bakı şəhəri olsun, Uşaq rayonları olsun, hətta qonşu Gürcüstan Respublikasından, Rusiyadan, digər bölgələrdən də bizdə gənclər bu günləri təhsil alırlar. Əyyub müəllimin Mingəçevir Turizm Kollecinin beynəlxalq əlaqələri mən elə zənn edirəm ki, ölkəmizin paytaxtında yerləşən bu tipli ali məktəblərin beynəlxalq əlaqələrindən heç də geri qalmır, tam tərsi onun Şotlandiya ilə, İngiltəriya ilə, Rumuniya ilə, Türkiyə ilə, İran ilə, digər ölkələrlə bu təhsil yönündəki qarşılıqlı əməkdaşlıqları, qardaş məktəblərin, qardaş kolleclərin demək yaradılması, bu aspektdə gediş-gəlişlər, tələbələrin, müəllimlərin qarşılıqlı demək bu gediş-gəlişləri, oradakı təcrübənin öyrənilməsi, tətbiq edilməsi və s. bu aspektdə Əyyub müəllimin rəhbərlik elədiyi Mingəçevir Turizm Kolleci çox böyük uğurlar, çox böyük başarılar əldə edibdilər və bu fəaliyyət bu gün də davam etməkdədir. Bu yaxınlarda onların kollecin 5 illik yubileyi keçirildi, dövlət tədbiri kimi keçirildi. Hətta Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev gəlib iştirak elədi, çoxlu qonaqlarımız oldu. Orada biz də bir mətbuat şurasının nümayəndəsi kimi biz də orada iştirak elədik. Hətta Əyyub müəllimə bizim mətbuat şurasını böyük bir mükafatını bizim hörmətli sədrimiz tərəfindən imzalanmış mükafat təqdim elədik.
Azərbaycan dövləti, şəxsən Respublikanın rəhbərliyi turizmə xüsusi əhəmiyyət verir və turizmdən Azərbaycan iqtisadiyyatına daha büyük həcmdə gəlirlərin gətirilməsi, əldə olmasına xüsusi önəm verməkdədir. Mən sevinirəm ki, burada yetişdirən kadrlar artıq Azərbaycan turizm sənayesində özünə məxsus bir yer tutublar və orada çalışırlar. Onların üzərində artıq mübarizə gedir, rəqabət gedir. Mən gördüm ki, bu kollecdə, bu təhsil ocağında tələbələr mövcuddur. Dərs gedir, həyat qaynayır və uşaqların gözlərində öz gələcəklərinə böyük bir maraq var. Siz bugün böyük işlər görürsünüz. Siz Azərbaycanın mədəniyyətin, Azərbaycanın daxildə onun sivilizasiyasını nümayiş elətdirən bir kadrla yetişdirirsiniz. Siz bu sahədə həmişə özünüzü bacarıqlı, savadlı və hələ bir şagirdlərin yetişdirilməsi üçün, tələbələrin yetişdirilməsi üçün əldən gələn etmək. Siz biləsiniz ki, Azərbaycanın gələcəyi üçün lazım olan bu potensialı siz yetişdirirsiniz. Həqiqətən bizim gənclərimiz çox istedadlı gənclərdir. Onlar bu günləri öz əməlləri ilə seçilirlər. Məsələn, ötən il Avropa musiqi yarışmasında birinci yeri tutun, birinciliyi bizim gətirən o gənclər Azərbaycanı daha yüksək nailiyyətlər aparsınlar. İdman sahəsində yayda olimpiya oyunları keçiriləcək. Elə bizim kollecin də bir dənə tələbəsi, deməli, qılınc oynatma üzrə olimpiya vəsiqə alıbdır və ümid edilir ki, orada inşallah medalla gələcəkdir. Gənclərimizin səsi dünyanın hər yerindən gəlsin və bütün dünyanı təcrübləndirsin bizim gənclərimiz yaşlı, yaxşı, uğurlu işləri ilə. O, Rusiya Federasiyasının, Ukraynanın çoxlu sayda akademiyalarının həqiqi üzvüdür. Türk Dünyası Araşdırmaları Beynəlxalq Elmlər Akademiyasının həqiqi üzvüdür. İtaliya Akademiyasının, sonra Avropa Təbiət Elmləri Akademiyasının İzmir şəhərində fəaliyyət göstərən Kıbrıs Balkanlar Avrasiya Türk Ədəbiyyatı Akademiyasının, Kıbatik Akademiyasının və digər çoxlu sayda akademiyaların həqiqi üzvü olmaqla Əyyub müəllim bu uğurlarını gündən günə, bu coğrafiyanı gündən günə artırmaqdadır. Azərbaycanın ünlü bir şairimizdən, sizin şairiniz, bizim şairimizdən, Bahtiyar Vahabzadədən bir iki dizeyle sizi ikinci kez selamlamak istiyorum. Bir ananın iki oğlu, bir ananın iki kolu. O da ulu, bu da ulu. Azerbaycan, Türkiye. Bir milletlik, iki devlet. Aynı arzu, aynı niyet. Her ikisi cumhuriyet. Azerbaycan, Türkiye. Büyük Önder Haydar Aliyev'in söylemiş olduğu bir millet iki devlet sözü gerçekten de tarihe mal olmuş bir söz. Biz şeyde otururken bir 5-10 dakika erken geldik Sayın Hocam Eyüboğlu'la işte odasında makamda söyleşirken özellikle turizm kolejinin olması ve Azerbaycan'da ilk kez turizmle ilgili akademik formasyonu veren bir kolejin, bir okulun, fakültenin, yüksek okulun temelini atmış olması
müthiş bir olay. Neden müthiş bir olay? Çünkü, dürüst olalım, Azerbaycan'ın milli ekonomisi petrola dayalıdır. Ama bir gün petrol biter. Yani yeraltı zenginliklerimiz bir gün biter. Dünyada biter, sadece sizde değil, dünyada biter. Ama yerüstü zenginliğimiz sonsuzdur. Kendini tekrar kutluyorum ve bütün bu gelişimlerinin devam etmesini diliyorum. Beni de sizlerle tanıştırdığı için ayrıca çok teşekkür ediyorum. Hepinize saygılar sunuyorum ve ödüllerinizi takdim etmek üzere Sayın Profesör Doktor Eyüp Eyüboğlu. Mən sözsüz ki, kitablarımın böyük əksəriyyəti, bəlkə də dərinin 90%-dən çoxu yalnız Ermin ayrı-ayrı problemlərinə, iqtisadiyyata, bazar iqtisadiyyatına, müəyyən bu qeyd etdiyim kimi iqtisadiyyatın müxtəlif sahələrinə aid olan dərsliklərdir, dərs vəsaitlərdir, müəyyən Ermin kitablardır. Ancaq bunların içində bir-iki kitab var ki, mənim seçilir. Bunlardan biri Əxlaq Söhbətləri kitabıydı. Yazıcı Cəmil Əlibəyovla birgə bizim söhbətimizə əsasında yazmışdım mən o kitabı, Əxlaq Söhbətləri kitabı idi. Biri də bu Müqəddəs Məşət Yollarında kitabı idi ki, bu kitab bir balaca öz təyinatına, imkanına görə fərqlənir. Burada bədiyilik də var, elmi tədqiqat əsəri də adlandırmaq olar xüsusilə Müqəddəs Məşət Yollarında kitabını. Çünki orada mən çox axtarışlarda olmuşam. Əyyub müəllim son illərdə Avropa Akademiyasının deməli şərəf ordeninə layiq görülübdür. Birləşmiş Millətlər deməli Beynəlxalq Mükafat Birliyi tərəfindən, yəni Avropa Akademiyasının təqdimatı əsasında. Sonra Türk Dünyası Araşdırmaları Beynəlxalq Elmlər Akademiyasının Beynəlxalq Qızıl Ulduz medalı ilə təltif olunubdur. İtaliya İqtisad və Sosial Elmlər Akademiyası Roma şəhərinin meriyası ilə birlikdə Roma şəhərinin fəxri alimi ildə çox az sayda dünyanın alimlərinə təqdim olunur bu. Əyyub müəllim Roma şəhərinin fəxri alimi deməli belə bir şərəfli ünvana da layiq görülübdür. Rusiya Yazarlar Birliyi Əyyub müəllimi öz sıralarına üzv olaraq qəbul edib və ötən il biz yenə bu kitabda onu əks etdirmişik. Ötən il
Rusiya Yazarlar Birliği'nin yubileyi çerçevesinde çok az sayıda üzvülerden biri olarak, biri de Eyüp Mellim olarak Yazarlar Birliği'nin hatire medalıyla teltif olunubdu. Hiç vakti şiir yazmamışım ama bir neçe mövzular olubdu. Onlar hakkında son vaxtlar nedense yazmak ihtiyacı duymuşum. Bir yerde hansısa şiirlerimi çap elətdirməmişim ama bir kitap yəqin ki ümumi düzələr mən o yazdığım şiirlerden ibarətdir ve o da yəqin ki biraz el gəzdirib sonralar çəkəcəm ama o kitabın özünde bir iki şiir o Müqəddəs Məşhət Yollarında nəşr olunmuşdu. Onun biri Dünya rədifli mənim şiirim idi. Bir de atamıza həsr elədiyim bir şiir var idi. Yaşadın bir ömür zähmetle dolu, halal zähmetinle yaşadın ata. Etmedin hayatta zerrece xəta, nöksansız yaşadın, nöksansız ata. Bak bu hardatsa vurgu təsir altında yazılmış, çok o da duygulandıran. Mesela o kitabı mən yazmışam ve nəşr olunandan sonra, çap olunandan sonra London'da olarken götürmüştüm, bir tane özümle götürmüştüm ve özüm yazdığım halde istedim o nəşr olunandan sonra onu bir de ben özüm okuyum, okucu isminde. Artık onu müellif kimi yok, bir okucu kimi okuyum. Onda da bak mesela məqamlar olmuştu, çok duygulanmıştım, ağlanmıştım, hele məqələlər olmuştu ki təsirsiz keçirmirdi. Hakikaten bütün hisslerimle, duygularımla, gördüklerimle, yaşadıklarımla yazılmış o cümlelerdi, fikirlerdi. Yani bu mənada ne demiyorlar? Şiir, o şiir de həmçinin çok duygularla yaranır. Orada mesela qeyd eləmişəm, mən bu günleri onun qəbri işgal olunmuş ərazidədir. Yani bizim için en büyük itki, en büyük niskil qoyub gəldiklerimiz deyil, evler, işler ama hele müqəddəs yerlerimize gidə bilməməyimizdir və son vurguları da, istək də, arzu da odur ki elə orada gediş-gəliş asan da olsun, gedək bir qəbrinizi ziyaret edə bilək. Bax bu, məsələn, elə notlardan bitirdi şiir. Əmək veteranı Zeynalabdin Əyyubov xüsusi qayğı üçün Ağdamlılar adından partiya və hökumətə sonsuz minnətdarlığını bildirir. Türk Dünyası Araşdırması Beynəlxalq Elmlər Akademiyası Ankara şəhərində ötən il mənim bibliografiyam adlı bir kitab nəşr elədi. 4 dildə, ingilis, rus, türk, Azərbaycan dillərində. Orada bir balaca mənim haqqımda xeyli yazılıb. Bir başqa indi müəlliflərdə yazıb, rəhmətli Sərdar Əliyev vardı, Azərbaycan qəzetinin bölgə müxribidir. O da Cəmil Əlibəyov olan bir yə Avropa Kür qırağında, o vaxt mən universiteti yaradarkən bir kitab yazmışlar. Yəni, müxtəlif mətbuat səhifələrində toplanmış mənim yazılarda yazmışlar. Ancaq mənim özümün bir balaca hələ tez hesab edirəm, çünki bu fəaliyyət davam edir. İnşallah qismət olarsa, mən bir 60 yaş ərəfəsində bir dənə elə niyyətliyəm ki, bir dənə kitab yazıb və orada müəyyən o düşüncələrimi, fikirlərimi, keçdiyim yolları, bir balaca həyatımı anladım. Türk Dünyası Araşdırmaları Beynəlxalq Elmlər Akademiyası Türk milletlerinin yaşadığı ülkelerde, diğer ülkelerde çoklu sayıda akademikleri var. Ama onların içerisinde çok az sayıda Türk dünyasının tanınmış ilim ve medeniyet hadimleri olarak çok az sayıda alimlerinin biografiya ve bibliografiya kitaplarını neşr edirlər. Azerbaycan'dan cemisi 3 nəfərin belə bir kitabı yayınlanıbdır ki, onun biri de Profesör Eyyub Eyyubov hakkında, demeli Ankara şəhərində Türk Dünyası Akademiyası tərəfindən yayınlanmış bu biografiya, bibliografiya kitabıdır. Bəzən sual verirlər ki, ən qiymətli sizin kazandığınız nailiyyətlər nə olub, deyirəm, ailədə bizim kazandığımız tərbiyə. Yani evde aile terbiyesi, yüksek aile terbiyesi görmüşük atamızdan. Anamız ise, neyzəmillah, atamızı bir Allah kimi az qala təqdim edirdi bizə ki, yani onun karşısında ve o hisseler, biz onu o kadar müqəddəs atanın valideyni bilirdi ki, həqiqətən o, yenə deyirəm, orada belə bir ailədə o təsirlərlə biz tərbiyə aldıq, büyüdük. Sözsüz ki, cəmiyyətin öz rolu var, dostların öz rolu var. Mənim təhsil aldığım illərdə Ukraynada alim olmuşdu, akademik Poddubny Fyodor Ivanoviç. Hansı ki, bu yaxınlarda dünyasına dəyişdi, gözəl insanıdır. Gözəl dostlarım olmuşdu onlardan da. Hər kəsdən istər-istəməz
öyrənmişik, hər kəsdən nəsə götürmüşdük, hər söhbətdə nəsə, hər təmasda nəsə öyrənməyə çalışmışıq. Damla-damla bunlar toplanıbdır. Bu dəqiqə bir mənalı demək olar ki, həyat yəqin ki, tərbiyəliyib. Keçdiyimiz mühit çox şeylər öyrədibdir o dediklərimizdən. Əyif müəllim, müəllim olmaqla yanaşı gözəl ailə başçısıdır. Əyif müəllim bugün xalq arasında, cəmaat arasında onun nüfuzu həddindən artıq böyükdür. Biri onun elə insanlığı, onun xalqa, millətə bağlılığı onu bugünkü günə gətirib çıxardıb ki, əyif müəllim bir nə olduğunu, kim olduğunu xalq arasında təsdiq olunub, əyif müəllim öz varlığını, öz istəyini bu şəkildə göstərib. Ailə həyatı mənim qurduğum adı ilə xanımdır. O da müəllimədir, elə bizim rəhbərliyi elədi, mən müəssisədə, o da xarici dili müəllimidir, filologiya elmlər namizədidir. Orta məktəbdə biz onda bir sinifdə oxumuşuq, orta məktəbdə, kənd məktəbində, öz kəndimizdən yaxın qonşuluqda olan xanımıdır. Bu vaxtı belə idi də, bizdə biraz təvəzzükarlıq da çox olub, düzdür, istək olurdu, valideynlərin də müəyyən tövsiyəsi sözsüz ki, istiqaməti yol olurdu. Hə, belə olub, o tanıdığım bir xanım olubdu. Ailə sevdiyim bir xanımdır. Bundan tutaq ki, ailə həyatı qurursa. Ancaq zaman-zaman bu birləşir, bir vəhdət yaranır. Hesab edirsən ki, bir vahid bir bu orqanizm olur bu ailə. Bizim ailəmizdə bu günləri 4 övlad böyüyüblər artıq. Düzdür, hələ evləndirməmişik, ailə həyatı qurmayıblar, amma ikisi deməli, hüquqşünasdır, universitet məzunlarıdır, hərbi xidməti başa vurublar, indi çalışırlar. İki övladım isə, oğlum və qızım, 3 oğuldur bizdə bir qız, Mir Mehdi, Mir Möhsüm, Kərbəlay İbrahim, Zöhrə. Bunlar bizim övladlarıdır. Zöhrə ilə o Kərbəlay İbrahim, Kərbəlay İbrahim ailədə kiçiyidir, bizim son 5-idir. O İqtisad Universitetinin sonuncu kursundadır. Zöhrə isə qızımız Xarici Dillər Universitetinin o da son kursundadır. Əyyub müəllim uşaqları da həyatda Əyyub müəllimə oxşamağa çalışırlar. Öz hərəkətləri ilə, öz deməli, münasibətləri ilə həyatda özlərini aparmaqlarına görə onlar həmişə çalışıblar. Ümumiyyətlə, biz hamısı çalışmışıq ki, uşaq vardır, hamımız ki, bizim bu mənsub olduğumuz bu ailəyə, mənsub olduğumuz nəslə bir ləkə, bir zad gətirməyək. Ona görə də həməşə çalışmışıq ki, nümunəvi bir deməli, həyat tərzi sürək. Məsələn, mən həqiqətən də bu qardaşım uşaqlarına da çox razıyam. Onlar da, məsələn, böyüyün kiçiyin yerini bilər və həyatda onlar da özünə bir müəyyən mövqə tutmağa çalışan adamlardır. Hər kəs üçün ailə də nə qədər desə də, deməsə də, mənim övladlarım hələ bu günlər heç biri ailə həyatı qurmayıb. Dördü də subaydan ancaq yaşları çatır. Onlara xoşbəxt ailə qurmalarını arzulayıram və imkan daxilində Allahdan da vaxt istəyərəm ki, onların deməli xoşbəxtliklərini mən görüm, müəyyən onların sevinclərinin şahid olum və həyatda özlərinə hörmət qazanmalar, yer tutmalarını, ən azı mənim yaşadığım sevinclərdən daha çox sevinc yaşamalarını arzulayıram.